Sumqayıt şəhər 7 nömrəli tam orta məktəbdə məişət zorakılığı erkən nikah mövzusunda tədbir keçirildi. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Tədbir giriş sözü ilə açan məktəbin direktoru Təranə Haqverdiyeva Azərbaycanın gələcəyi olan gənclərimizi müxtəlif mövzularda maarifləndirmək, onları pis vərdişlərdən uzaqlaşdırmaq, onlarda vətənə məhəbbət hissi aşılamaq, öz hüquq və qanunları bilməyi anlatmaq, məişətdə baş verən zorakılıqlardan uzaq olmağı tövsiyə etmək, şagirdləri nizam-intizamlı olmağa dəvət etmək məqsədi ilə məktəbdə mütəmadi olaraq belə tədbirlərin təşkil edildiyini bildirdi. Daha sonra çıxış edən Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi sədrinin Mavini Sədaqət Qəhrəmanova, ölkəmizdə insan hüquqlarının ayrılmaz tərkib hissəsi olan qadın hüquqlarının qorunmasının dövlət siyasətində mühüm yerlərdən birini tutduğunu, o cümlədən gender bərabərliyinə böyük önəm verildiyini bildirdi. Həmçinin məişət zorakılığının qarşısının alınması haqqında Azərbaycan Respublikası qanununun icrası vəziyyəti bu sahədə dövlət qurumları tərəfindən həyata keçirilən tədbirlər barədə məlumat verdi. Qeyd olundu ki, məişət zorakılığı ilə mübarizə sahəsində beynəlxalq təcrübəni öyrənərək yerli şəraitə uyğunlaşdırmaqla tətbiq olunması, nikahsız ailələrin qurulmasının qarşısının alınması istiqamətində tədbirlərin görülməsi, hüquq mühafizə orqanlarının əməkdaşlarının və digər aidiyyatı qurumların nümayəndələrinin müntəzəm olaraq maariflendirilməsi vacibdir. Sədaqət Qəhrəmanova erkən nikah problemi ilə bağlı aparılan araşdırmalar və bu problemin qarşısının alınması məqsədi ilə son illər həyata keçirilən tədbirlər, habelə mübarizə üsulları barədə də məlumat verdi. Sumqayıt şəhər İcra Hakimiyyəti başçısının müavini Teymur Səmədov ölkəmizdə insan hüquqlarının təmini, qadın hüquqlarının müdafiəsi və gender bərabərliyi, məişət zorakılığının qarşısının alınması sayəsində görülən işlər, məişət zorakılığının qarşısının alınması haqqında Azərbaycan Respublikasının qanununun icra vəziyyəti, bu sahədə dövlət qurumları və qeyri-hökumət təşkilatları tərəfindən həyata keçirilən tədbirlərdən söz açdı. Teymur Səmədov çıxışında Sumqayıtda aparılan abadlıq işləri barədə də məlumat verdi. Çıxışlarda ailə dəyərlərinin müəyyən təsirlərə məruz qalmasına baxmayaraq qorunub saxlanıldığı bildirildi və bu dəyərlərin yad təsirlərdən qorunmasının zərurliyi vurğulandı. Xüsusilə məşhur zorakılığının qadın və uşaqlar arasında törətdiyi fəsadların əslində milli mənəvi dəyərlərimizə yad olduğu diqqətə çatdırıldı. Tədbirdə məktəblərin ifasında ədəbi bədii kompozisiya nümayiş olundu. Tədbirdə həmçinin təhsil müəssisəsinin şagirdi idman yarışında əldə etdiyi nailiyyətlərə görə medal və diplomla mükafatlandırıldı. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.